Hacı İslanov metrosunun çıxışında 17 mərtəbəli binanın 5-ci mərtəbəsində ümumi sahəsi 115 kvadrat olan qanuni 3 otaqlı super təmirli mənzilimiz satışa çıxdı. Hal-hazırda mənzilin qonaq otağındayıq. Qonaq otağının ölçüsü genişdir. Pərdə lüstr asılıb, TV stand panel yığılıb. Qonaq otağından eyvana çıxışı var. Görüntü metro istiqamətindədir. Döşəməsi bambuq parketdir. Sizə digər otaqları göstərim. Mənzilin dəhlizi, dəhlizin ölçüsü genişdir. Giriş qapısı, giriş qapısından sol tərəfdə dəhliz mebeli yığılıb boya-boy. Üzbəüz güzgülü açarlıq yığılıb. Keçək sizə otaqları göstərim, sanitar qovşağı göstərim. Mənzilin tək sanitar qovşağı və ümumilikdə olan hamam hissə. Mənzilin mətbəxi. Mətbəxin ölçüsü də genişdir. Döşəmə qranit mərmər istipolla mebeli tam yığılıb tavana qədər. Aksesuarları quraşdırılıb. Mətbəxin də qarşısında özünə məxsus eyvanı var. Bura mənzilin birinci yataq otağı. Bu yataq otağından da eyvana çıxışı var. Bura əsas yataq otağı. Əsas yataq otağının mebeli tam yığılıb. Əziz izləyicilərimiz, gördüyünüz bu mənzilin ümumi sahəsi 115 kvadratdır. Sənədi çıxarış dövlət ipotekasına tam yararlıdır. Start qiymət 285 min manatdır. Kimin əlavə sualı olsa profildə nömrəmiz var. Buyurub zəng edə bilərsiniz. Sağ olun.